Qətər dövlətinin milli günü münasibəti ilə Qətərin ölkəmizdəki səfirliyi tərəfindən rəsmi qəbul keçirilib. Qətərin Azərbaycandakı səfiri Feyzal bin Abdullah Həməd Abdullah Əl-Həmzab deyib ki, Qətər regional və beynəlxalq səviyyədə inkişaf dinamikasına əsas töhfə verən ölkələrdən biri olmağa davam edir. Dünyanın müxtəlif nöqtələrində inkişaf layihələrinə verdiyi dəstəklə, humanitar böhran və çətinliklərə verdiyi cavablarla Qətər BMT-nin hədəflərini və əsas resurslarını dəstəkləyən tərəfdaşa çevrilib. Tədbirdə çıxış edən Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev Azərbaycan hökuməti adından təbriklərini çatdırıb. Nazir qeyd edib ki, Azərbaycan və Qətər münasibətləri gələcəkdə də birgə səylər nəticəsində inkişaf edəcək.